Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Deputatlara hədiyyə qadağası təsdiqləndi. Rusiya Krıma raket müdafiə sistemi yerləşdirdi. Azərbaycanda pensiyalar artırılır. Nikol Paşinyan Azərbaycanla sərhəddə gəldi. Gürcüstan bugün prezidentini seçir. Milli Məclisdə Azərbaycan Respublikası Milli Məclisi deputatının etik davranış qaydaları haqqında qanuna dəyişiklik layihəsi üçüncü oxunuşda təsdiq edilib. Dəyişikliyə əsasən, bundan sonra deputatlar onlara təqdim olunan dəyəri 55 manatdan yuxarı olan hədiyələri Milli Məclis aparatına akt üzrə təhvil verəcəklər. Milli Məclisdə Azərbaycan Respublikası Milli Məclisi deputatının etik davranış qaydaları haqqında qanuna dəyişiklik layihəsi üçüncü oxunuşda təsdiq edilib. Dəyişikliyə əsasən bundan sonra deputatlar onlara təqdim olunan dəyəri 55 manatdan yuxarı olan hədiyələri Milli Məclis aparatına akt üzrə təhvil verəcəklər. Deputat xidməti vəzifələrinin icrası ilə əlaqədar hər hansı fiziki və hüquqi şəxsdən ümumi məbləği 55 manatdan yuxarı olan hədiyyə qəbul edə bilməz. Habelə bu cür hədiyyə yəni xidməti vəzifələrinin icrası ilə əlaqədar hər hansı fiziki və ya hüquqi şəxsə təklif edə bilməz. Deputata qanunsuz olaraq maddi və s. nemətlər, imtiyazlar və ya güzəşlər təklif olunduğu hallarda deputat onlardan imtina etməlidir. Maddi və s. nemətlər, imtiyazlar və ya güzəşlər deputata ondan asılı olmayan səbəblərdən verilərsə, o bu barədə Milli Məclisin İntizam Komissiyasına məlumat verməli və dəyəri 55 manatdan yuxarı olan hədiyyələri Milli Məclisin aparatına akt üzrə təhvil verməlidir. Deputatın xidməti vəzifələrinin icrası ilə maraqları arasında ziddiyyət yarana biləcəyi hallarda o həmin maraqlar barəsində Milli Məclisin İntizam Komissiyasına məlumat verməli və İntizam Komissiyasının rəyini öyrənməlidir. Deputat Milli Məclisin İntizam Komissiyasının rəyinə müvafiq olaraq onun marağının yarandığı məsələ ilə bağlı çıxış edə və ya səs verməkdə iştirak edə bilməz. Deputat norma yaratma prosesində hər hansı maraqlı tərəf, o cümlədən vətəndaş cəmiyyəti nümayəndələri və ya digər şəxslərlə keçirdiyi görüşü, həmin görüşün mövzusunu və onun tərəfindən göstərilən dəstək barədə məlumatları ictimaiyyətə açıqlamalıdır. Rusiya və Ukrayna arasında gərginlik getdikcə artır. Rusiya S-400 raket müdafiə sistemləri Krım yarımadasına yerləşdirilib. Qaradənizin Keçboğazı yaxınlığında Rusiya tərəfindən ələ keçirilən Ukrayna hərbi gəmlərində saxlanılan 24 əskərdən 7-si həbs olunub. Ukraynanın 10 regionunda isə hərbi vəziyyət elan olunub. Ukrayna prezidenti Petro Poroshenko yerli televiziyalara müsahibəsində bildirib ki, Rusiya ilə geniş miqyaslı müharibə təhlükəsidir. Rusiya S-400 raket müdafiə sistemləri Krım yarımadasına yerləşdirilib. Məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Qaradənizin Keçboğazı yaxınlığında Rusiya tərəfindən ələ keçirilən Ukrayna hərbi gəmlərində saxlanılan 24 əskərdən 7-si həbs olunub. Krımın Rus məhkəməsi Rusiya sularını pozduğuna görə onlar haqqında 2 aylıq həbs qərarı çıxarıb. Qalan hərbi personalın mühakiməsi davam edir. NATO-nun 29 müttəfiqi Ukrayna və Rusiya arasındakı rəsmi Kiyev rəhbərliyinə yenidən dəstəyini ifadə edib. NATO Rusiyanı Ukrayna gəmilərini və dənizçiləri azad etməyə çağırıb. Bu arada Ukraynanın 10 regionunda hərbi vəziyyət elan olunub. Ukrayna prezidenti Petro Poroshenko yerli telekanallara müsahibəsində bildirib ki, Rusiya ilə geniş miqyaslı müharibə təhlükəsi var. Onun sözlərinə görə bunu kəşfiyyat məlumatları da təsdiqləyir. Poroshenko iddia edir ki, Ukrayna ilə sərhəddə tanklar da daxil olmaqla Rusiya hərbi texnikası cəmlənib. Mən istəyirəm ki, heç kim bunun oyuncaq olduğunu düşünməsin. Ölkə Rusiya ilə geniş miqyaslı müharibə təhlükəsi altındadır, deyə Poroshenko qeyd edib. Poroshenko həmçinin qeyd edib ki, məhz bu səbəbdən Ukraynanın 10 regionunda hərbi vəziyyət elan olunub. Qeyd edək ki, Ukraynada hərbi vəziyyət 26 noyabr Bakı vaxtı ilə saat 16:00-dan tətbiq olunub və bu 30 gün, yəni 26 dekabr saat 16:00-a qədər davam edəcək. Azərbaycanda pensiyalar artırılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev əmək pensiyaları haqqında qanunun müzakirəsi zamanı deyib. Nazir həmçinin bildirib ki, gələn il 38 min şəxsin aylıq gəliri 48% artacaq.
2019-cu ildə 122 manatdan az pensiya alan 45 min nəfərin pensiyası 35% artacaq. 73 manat sosial müavinət alan şəxslərin aylıq gəliri isə 122 manata yüksələcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev əmək pensiyaları haqqında qanun müzakirəsi zamanı deyib. Nazir bildirib ki, gələn il həmçinin 38 min şəxsin aylıq gəliri 48% artacaq. Stat. Gələn ildən başlayaraq Azərbaycan vətəndaşlarına pensiya təminatı avtomatlaşdırılmış qaydada aparılacaq. Ermənistanın baş naziri əvəzi Mənim Adımım blokunun namizədi Nikol Paşinyan seçki kampaniyası çərçivəsində Azərbaycanla sərhəd rayonlara səfər edib. Ermənistanın baş nazir əvəzi Mənim Adımım blokunun namizədi Nikol Paşinyan Azərbaycanla sərhəddə yerləşən Tavuş vilayətinə səfər edib. Paşinyan Tavuş vilayətinin Ayrım qəsəbəsindəki seçicilərlə görüş keçirəcək. Daha sonra Nikol Paşinyan və onu müşahidə edən heyət İcevan və Dilcan şəhərlərində görüşlər keçirəcək. Qeyd edək ki, Ermənistanda növbədən kənar parlament seçkiləri 9 dekabra təyin olunub. Mövzuya yenidən qayıdacaq. Bugün Gürcüstanda prezident seçkilərinin ikinci turu keçirilir. Qeyd edək ki, seçkilərin birinci turu oktyabrın 28-də keçirilmişdi. Bugün Gürcüstanda prezident seçkilərinin ikinci turu keçirilib. Səhər saat 08:00-da başlayan seçkilər 16 saat davam edib. 3.528.658 nəfər seçici 3703 seçki məntəqəsində səs verib. Qeyd edək ki, seçkilərdə 28 oktyabrda keçirilən ilk turda ən çox səs qazanmış müstəqil namizəd Salome Zurabaşvili və Vahid Milli Hərəkət Partiyasının namizədi Qriqol Vaşadze mübarizə aparır. Nikol Paşinyan Azərbaycanla sərhəddə yerləşən Tavuş rayonunda seçicilərlə görüşü zamanı Dağlıq Qarabağla bağlı ilginc açıqlamalar verib. O, həmçinin münaqişəni həll edə bilməyəcəyini açıq şəkildə etiraf edib. Nikol Paşinyan Azərbaycanla sərhəddə yerləşən Tavuş rayonunda seçicilərlə görüş zamanı Dağlıq Qarabağla bağlı açıqlamalar verib. Paşinyan Qarabağı satmayacaq deyə Milli Təhlükəsizlik Şurasının keçmiş katibi David Şahnazaryanın iddiasına cavab verib. David Şahnazaryan bizim Qarabağı vermək üçün hakimiyyətə gəldiyimizi deyir. Mən faktlara əsaslanaraq danışıram. Biz münaqişəni həll edə bilməyəcəyimizi açıq şəkildə bildiririk və hər hansı təklif olacaqsa bunu xalqa bildirəcəyik. Xalqın razılığı ilə hərəkət edəcəyik. Ser Sarksyanın rəhbərliyi ilə Qarabağı vermək siyasəti aparan Respublika Partiyası bizi Qarabağı satmaqda ittiham edir, deyə Paşinyan qeyd edib. Bugünlük bizdən bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə. Sağ olun.